Gəncədə Qurban Bayramı günlərində əhaliyə xidmət göstərən 8 kəsim və satış məntəqəsi açılıb. Burada qurbanlıq heyvanlar sanitariya və gigiyena normalarına, eləcə də şəriət qaydalarına uyğun kəsilir. Bu məqsədlə vaksinasiyadan keçib COVID pasportu alan qəssablar ayrılıb. Onlar lazım avadanlıq və xüsusi geyimlə təmin ediliblər. Kəsim prosesini isə Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri nəzarət edirlər. Çox razıyıq, gözəl şəraiti var, gözəl suyla, təmizliklə, köməklərlə, qəssablarla yaxşı təşkil olunur. Kəsimlər baytar həkimlər nəzarəti altında gedir və əməkdaşlarımız sanitariya qaydalarına daim nəzarət edir. Qubadakı bu məntəqədə də qurbanlıq heyvanların satışı və kəsimi təşkil edilib. Vətəndaşlar bura gəlib seçim edirlər. Həm də seçdikləri heyvanı sanitar qaydalara uyğun kəsdirirlər. Biz də gəlmişik, öz heyvanımızı seçək. Qurbanlığımızı götürək. Sağlam heyvan olsun, yəni əsas yəni xəstəlik olmasın. Çox gözəl təşkil olunur. Təmizlik. Sanitariya yoxdur. Yəni özünüz gördüyünüz kimi Quba şəhərində çox gözəl təşkil olunub. Yəni hər yer belə olsa çox gözəl olar. Bu il soyuducusu olan iri ticarət şəbəkələri də Qurban Bayramı ilə əlaqədar kəsim və satış kampaniyasına qoşulublar. Vətəndaşlar əvvəlcədən müraciət edərək baytarlıq nəzarətindən keçən və bayram günlərində kəsilən sağlamlıq qurbanlıq heyvan cəmdəklərini ala bilərlər. Qeyri-qanuni və digər təsdiq olunmamış yerlərdə qurbanlıq heyvanların kəsimi və ət satışı fəaliyyəti təşkil olunması istiqamətində Agentliyin əməkdaşları və digər müvafiq icra hakimiyyəti orqanının əməkdaşları tərəfindən müvafiq nəzarət tədbirləri həyata keçirilir və bu barədə inzibati protokollar tərtib olunur və onlara qanunvericiliyin tələbləri izah olunur. Qurbanlıq heyvanların satışı və kəsim məntəqələri sabahda fəaliyyət göstərəcəklər. İlnur Teymurov, Elçin Qurbanov, Lalə Quliyeva, Xəbərlər.